Öz nəyə görə maska taxmır? Qapalı məkanlarda metroda icazə verilmir axı. Taxmışdım, metrodan düşəndə çıxartdım. Bundan sonra taxacaqsınızmı? Taxıram, onsuz da həmişə taxıram. Həmişə taxanam mən. İndi taxın cəmi. Taxacam indi. Taxacam. Fikrindən çıxıb ola bilsin ona görə. Yəni bilirsiniz ya. İctimai nəqliyyatdan taxmaq lazımdır. Bəli, bəli, bilirəm. Bundan sonra zəhmət olmasa taxın. Çıxıldım deyə o şey maskanı məcbur çıxartdım. Daxili İşlər Nazirliyinin əməkdaşları Bakı metropolitenində tibbi maskadan istifadə etməyən şəxslərə qarşı reyd keçirdi. Tibbi maskadan istifadə olunmalıdır. Niyə istifadə eləmişsiniz? Eləyirəm deyib də. Sizin barəvizdə inzibati xətalar məcəlləsinin 211.2-ci maddəsində inzibati protokol tərtib olunadı. Düzgün istifadə etmədiyinizə görə inzibati xətalar məcəlləsinin 211.2-ci maddəsində barəvizdə inzibati protokol tərtib olunadı. Polis əməkdaşları tərəfindən metronun stansiyalarında tibbi maska taxmayan şəxslər qanunvericiliyin tələbinə uyğun olaraq cərimə edildi. Maskadan düzgün istifadə etməyən şəxslərlə profilaktik söhbətlər aparıldı. Həmin şəxslərə tibbi maskadan düzgün istifadə etməyin vacibliyi çatdırıldı. Sizdən xahişimiz, tələbimiz odur ki, qapalı yerlərdə ictimai nəqliyyatdır, metropolitendir, metrodur. Bu yerdə, bu sahələrdə tibbi maskadan daim istifadə edin. Gedə bilər, sağ ol. Qapalı məkanlarda, ictimai nəqliyyatda, metroda bütün vətəndaşlar bir mənalı olaraq tibbi maskadan mütləq qaydada istifadə etməlidir və tibbi maskadan istifadə edərkən ondan düzgün istifadə edilməlidir. Çünki tənəffüs yollarını qoruyan fərdi vasitə olduğu üçün tibbi maska o ağız və burun nahiyəsini tam olaraq bağlamalıdır. Polis əməkdaşları tərəfindən ictimai nəqliyyatda, eləcə də metroda, Bakı metropolitenin bütün stansiyalarında bu kimi nəzarət profilaktik tədbirlər davam etdiriləcək və hər kəsi metroda, ictimai nəqliyyatda, qapalı məkanlarda mütləq qaydada bir mənalı olaraq tibbi maskadan istifadə etməsinə çağırırıq. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən qapalı məkanlarda, o cümlədən ictimai nəqliyyatda tibbi maskadan istifadə məcburidir. Tibbi maskadan istifadə etməyən şəxslər inzibati xətalar məcəlləsinin 211.2-ci maddəsi ilə 200 manat məbləğində cərimə edilir.